flota VTB Rusiya İstintaq Komitəsi ölkənin iqtisadi inkişaf naziri Aleksey Ulyukyayova qarşı cinayət işi açıb. Nazir artıq saxlanılıb və ona qarşı həbs qəti imkan tədbiri seçiləcəyi gözlənilir. İstintaq komitəsinin məlumatına görə Ulyukyayov Rosneft şirkətinə Başneftin aksiyalarını əldə etmək üçün verdiyi müsbətliyə görə 2 milyon dollar məbləğində rüşvət alıb. Hüquq mühafizə orqanlarındakı mənbənin sözlərinə görə nazir rüşvət alan zaman saxlanılıb. Hazırda fırqla bağlı istintaq əməliyyat tədbiri həyata keçirilir. 60 yaşlı Aleksey Ulyuklyayev 2000-2004-cü illərdə Maliyyə Nazirinin birinci müavini, 2004-2013-cü illərdə Rusiya Mərkəzi Bankı sədrinin birinci müavini olub. 2013-cü il iyunun 24-dən iqtisadın inkişaf naziri vəzifəsində çalışır.